Narkotik maddelerin taksi ve kuryer xidmətləri adı altında qanunsuz dövriyyəsini təşkil edən şəxslərə qarşı əməliyyatlar keçirilib. Ətraflı süjetimiz olacaq. Narkotik maddelerin taksi ve kuryer xidmətləri adı altında qanunsuz dövriyyəsini təşkil edən şəxslərə karşı polis əməkdaşları tərəfindən tədbirlər devam etdirilir. Daxili İşlər Nazirliyinin Baş Narkotiklərlə Mübarizə İdarəsinin əməkdaşlarının daxil olmuş əməliyyat məlumatı əsasında həyata keçirdikləri əməliyyat zamanı kuryer xidmətlərindən birinin işçisi paytaxt sakini Elvin Mustafayev narkotiklərin qanunsuz dövriyyəsi ilə məşğul olduğu üçün saxlanılıb. Onun üzərindən və idarə etdiyi motosikletdən 5 kilogram tərkibli psixotrop maddələrlə zənginləşdirilmiş qurudulmuş marihuana aşkar edilir. Kimlərlə evlənmisiniz? İran vətəndaşından. Müəyyən yəni pul vəsait qarşılığında bu işi görəcəydim. Əvvəllər narkotik vasitə götürmüş sonra? Təxmini 4-5-6-cı dəfələr. Öncədən atacağı ünvanı bildirirdi. Məndə nəqliyyat vasitəsinə idarə etdiyi motosiklə həmin ünvana yola düşüb, qurdulmuş marihuana götürüb, sonradan bildirəcəyi ünvana aparıb yerləşdirirdim. Başıdar əməkdaşları tərəfindən həyata keçirilən digər əməliyyat zamanı paytaxt ərazisində taksi fəaliyyəti ilə məşğul olan Suraxan rayon sakini Rəşad Salmanov da saxlanılıb. Onun üzərindən və Bülbülə qəsəbəsindəki mənzilindən 21 kiloqram, o cümlədən 15 kiloqram heroin, 3 kiloqram metamfetamin, 3 kiloqram marihuana və narkotiklərin satışı zamanı istifadə etdiyi plastik kart aşkar edilib. Elvin Mustafayev və Rəşad Salmanov onlardan aşkar olunan narkotikləri şəxsiyyətləri istintaqla araşdırılan İran vətəndaşları vasitəsilə Qaradağ və Binəqədi rayonları ərazilərində gizlədilən yerlərdən ayrı-ayrı şəxslərə çatdırıb pul qazanmaq məqsədi ilə əldə etdiklərini bildiriblər. Faktlarla bağlı cinayət işləri başlanılıb, saxlanılan şəxslər barəsində həbs qəti imkan tədbiri seçilib. Bu şəxslərin daxil olduqları narko şəbəkənin digər üzvlərinin saxlanılması istiqamətində tədbirlər davam etdirilir.